Xətai rayonunda bıçaqlanma hadisəsi baş verib. Oxaz bildirir ki, hadisə Əhmədli qəsəbəsində qeydə alınıb. Belə ki, Nəsrəddin Tusi küçəsində 1993-cü il təvəllüdlü Binnətov Kənan Cavanşiroğlu orta yaşlı qadın tərəfindən bıçaqlanıb. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılaraq cərrahi əməliyyat edilib. Ona qarın boşluğunun kəsilmiş-deşilmiş arası diaqnozu qoyulub. Vəziyyəti orta ağır qiymətləndirilir. Xətai rayon polis idarəsinin 35-ci polis bölməsinin əməkdaşları hadisənin törədən qadını saxlayıblar. İlkin məlumata görə Binnətov hadisəni törədən şəxsin qızı ilə münasibət qurmaq istəyib. Qadının anası bunu bildikdə Binnətovla mübahisə edən zaman ona bıçaqla xəsarət yetirib. Faktla bağlı araşdırma aparılır.